Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammed və al Muhammed. Salam əziz və dəyərli Vilayət TV kanalının izləyiciləri. Hər birinizi doğru olanlarla birgə verilişində xoş gördük. Əziz tamaşaçılar, bildiyiniz kimi keçən verilişlərimizdə İmam Sadiq əleyhissalatu vesselamın öz məxsus olan sahabələrinə buyurduğu məktub haqqında danışırdıq. Və bu məktubun şərhi üçün dəyərli ustadımızı verilişimizə dəvət edirdik. Bu verilişimizdə də dəyərli ustadımızı verilişə dəvət etmişik ki, ta bizə bu məktubun izahının davamını etsin. Bu verilişimizin dəyərli qonağı Höcət Əslam və Müslimin Hacı Səid Həbibzadədir. Usta, salam aleyküm, xoş gəlibsiniz. Salam aleyküm və rəhmətullah. Mən də sizə cənabın xidmətinə və əziz və möhtərəm izləyənlərin xidmətinə salamı ərzə ədəbim var və Allah-u Mütəalədən istəyirəm inşallah hamımızı öz təklifimizə, vəzifəmizindən aşina eləsin və bizə bu tovfiqi mərhəmət eləsin ki, inşallah öz vəzifəmizə amil olaq inşallah. Buyurun, ustad. Bəli. Əuzu billah minəşşəytanirracim. Bismillahirrahmanirrahim. Bizim bəhsimiz İmam Sadıq ağamızın məktubunun barəsində idi ki, öz istəhli əshabına yazıb və Həzrət buyurub ki, mənim bu məktubumla yaşayın, üns tapın və mənim bu məktubumu itirməyin və mənim məktubumu bir sürü oxuyub kənara qoymayın. Bu məktubumla namazxanalarınızda qərar verin, mübahisə eləyin, ta bu məktubun sözləri sizə mələkə olsun. Bu məktuba əməl etmək, İmam Sadıq ağamız buyurur, dünyanın və axirətin xeyri bu məktuba əməl eləməkdədir. Biz bu məktubun izahının davamında danışırıq. Bu məktubda biz sözü bura yetirmişik ki, İmam Sadıq ağamız 7-ci dəsturu ki, verir öz istəhli əshabına, xas əshabına və biz bunu da dedik ki, İmam Sadıq ağamız bu məktubu umumi əfrada yazmayıb, xəvassa yazıb. Yəni, bir xas və vijə dəsturul əməldir ki, nəh, biz məsəl vuraq, gedibsən İmam Zamanı, anı məsələ müşərrəf olubsan, İmam Zamanı ağa edirsən, ağa mən neyim, ağa buyur ki, məsələn, bu məktuba əməl elə. Bu cür bir xas və vijə bir dəsturul əməldir. Yeddiminci unvan ki, biz dəsturul əməldə yetişdik və keçənki verilişimizdə buna irad elədik və toxandıq. O da buyur ki, Həzrət buyur ki, və iyyakum ən tuzliqu əlsinətəkum bi qavli zur vəl bohtan vəl ism vəl udvan. Ağa buyurdu ki, özünüzü dərin-dərin cəhənnəmin quyularına salmayın. Nə ilə? Bi qavli zur. Qavli zuru biz gəldik təfsir kitablarından, əhadisdən və usul-i ləfzidən bunu istifadə elədik, sözü yetirdik bura ki, qovlu zur, yəni yalan danışmaq. Əlbəttə dedik, qovlu zurun bir mistaqlarından biri yalan danışmaqdır. Yalan şahadət vermək də bu cürdür. Bəli, yalan şahadət vermək də bu cürdür. Və gəldik dedik, hətta qina da qovlu zurun içindədir ki, haram oxumaq və s. məvaridlər. Amma üçün biz sözü gətirdik yalan danışmağa, biz yalan danışmağın barəsində söhbət elədik, yalan danışmağı tərif elədik və yalan danışmağın barəsində ayat-ı ilahədə, Allah-u Teala'nın Quranda göndərdiyi ayələrdə biz bunları bəhs elədik. Amma böyünkü verilişimizdə sözü bura getirmişik ki, yalan danışmaq bizim rivayətlərimizdə, hikayətlərimizdə və əhl-i beytin sirəsində və kəlamlarında və sair mənabi rivayədə nə cür irad olunub, nə cür bizə sözlər yazıblar, nə cür sözlər bizim bizə çatmaq üçün yalan haqqında bizə yetiriblər ki, biz sizi bunlarda danışıq. Qəbl əz bu iki, yəni bəhsi başlamamışdan qabaq mən bir cümlə ərz eləyim. Yalan barəsində əziz görənlər, əziz izləyənlər, ay İmam Sadıq ağamızın istəhli şiələri ki, bizim səsimizi, təsvirimizi hər yandan görürsünüz, eşidirsiniz. Yalan barəsində bir iddə hədislər var. Bir iddə rivayətlər var. Allah bilir, insan oxuyanda təəccübə gəlir ki, bu yalan nə qədər pisimiş. Cinə pisimiş, cinə pisimiş. Yəni, o əndazə əhadis təkan dəhəndədir, insanın dəbərdir ki, biz bu yalanın qıranda niyə bu cür sadəcə rədd olaq? Niyə bizim cəmiyyətimizdə, evimizdə, eşimizdə, ticarətimizdə, bazarımızda niyəcə yalan görsənə? Nəinki, bir dən adəti yalandır. Məndə niyəcə yalan görsənə bir dənə də çoxdur. Biz burada danışacaq. Hədis varımız İmam-ı Baqir əleyhissalatu vəssalamdan. Həzrət buyurur, İnnallah əzzə və cəl cəələ lişşəri əqfalən və cəələ məfatihə tilkəl əqfal əşşərabu vəl-kezb. Vəl-kezbu şərrum minə şərab. Ağa buyurur ki, İmam-ı Baqir ağamız buyurur, ağa buyurur ki, bütün pislikləri
bütün şərriləri bir dənə sandıqda cəmləyəsən. Bəli. Sandıq deyirsiniz? Bəli usta, sandıq. Bütün şərriləri bütün yığasan bir sandığın içinə, o sandığın bir kilidi ola. Yəni kilidi ola, açasan sandığın bütün şərriləri səni bürüyə, ictimanı bürüyə, cəmiyyəti bürüyə, ölkələri bürüyə. O sandığın kilidi bir şərabdır. Bəli. Çaxırışmək, ikincisi də yalan danışmaqdır. Ağa vurur ki, vəlkez bu şərrum minə şərab. Ağa vurur ki, yalan danışmaq şərab içməkdir bu rivayətdə. Yalan danışmaq şərab içməkdən də daha xəbasəti çox-çoxdur. Hala biz bunu tozih verəcəyik. Niyə yalan danışmaq bütün pisliklərin, bütün şərrilərin kilididir? Yəni, kilidinlə sən əgər o yalanı danışsan, bütün şərriləri özün üzvə açıbsan. Hamsi həm gələcək. Dünyada şərriləri üzvə açıbsan, həm ahirətdə şərrilər gələcək sənə sonra. Və buna oxşar da İmam-ı Həsən Əsgər ağamızdan bir hədis var. Ağa buyurur, cu'ilətil xəbav isu kulluha fi baytin. Ağa buyurur, bütün xəbis işlər bir dənə övdə cəmləşə, əgər məsəl vurur. Bütün xəbis işlər bir dənə övdə cəmləşə, bir beytidə cəmləşə. Cu'ilə miftahuhu əl-kizb. O övün, o beytin haçarı yalan danışmaqdır. Yəni sən yalanı danışdın, bir beytə, bir evə girirsən ki, bütün xəbasət, bütün şər oradan yağır və sən heç quna şərrdən amanda qalmayacaqsan. Ay o kəsləri ki, Allah göstərməsin, inşallah bizim əziz görənlərimizdən buzur bir işlər olmaz, buzur bir insanlar olmaz. Amma əgər olmuş olsa, bunu bilək, yalanı danışdın, bütün şərrin sorağına gedirsən, şərrlərin dalına düşübsən, yeriksən. İndi mən isə bunu tozih verəm, izah eləyəm ki, necə yalan danışmaq bütün şərrlərin kilididir, ya bir evə biz bənzədək və o evdə bütün xəbasətlər cəmləşə, necə o xəbasətin kilidi yalan danışmaqdır, biz isə bunu tozih verəm. Hər insan iki bir dənə günah əncam verir. Bəli. O günahın bir müqəddəməsi var, bir müəxxərəsi var. Yəni, bir dənə o günahdan qabaq bir para bir işlər gərək görülə, bir işlər o günahdan sonra gərək görülə. Yaxşı? Bəli. Günahı istəyir tərəfəsində isə bir günah əncam versin. Yalan danışmaqla o günahın müqəddəmələrin düzəldir. Bəstlər amad edir. Yaxşı? Yəni hoqqa vurur, kələh vurur yalan danışmaqla. Yalanı danışır, yalanı danışır, bəslərə amadə eləyir, müqəddəməni icad eləyir. İstəyir o böyük işə, böyük günaha əl vursun. Yaxşı? Yəni əgər o yalan olmasa bu günah ittifaq düşməyəcək. Bu günah olmayacaq. Çünki yalanla gətirsən, bəslərə amadə etsən. Məsələn, birini aldatsan deyirsən, mənim belə pulum var. Birini aldatsan deyirsən, mənim milkim var. Birini aldatsan deyirsən, səni çox istəyirəm. Birini aldatsan deyirsən, sənə görə deyirəm. Birini aldatsan, bir qələt amar verirsən, qələt ittilaat verirsən. Yaxşı, yalan, yalan, yalan yetirirsən sözü bir yerə, bir böyük bir cinayətə, xiyanətə əl vurursan. Yaxşı, və bu xiyanətə əl vurandan sonra, bəran ki, bu xiyanəti, bu cinayəti itirəsən, yenə yalan danışsan. Yəni, əgər sən yalanı bu böyük günahlardan, böyük həbasətlərdən, böyük şər işlərdən həsv eləsən, yalanı həsv eləsən. Sən ki, günah elə, amma yalanı həsv elə. Də sən bunun müqəddəməsini icad eləyə bilməzsən. Yəni, bəsləri amadə eləyə bilməzsən günah eləməyə. Və əgər günahda olsa, sən bunu gizlədə bilməzsən. Çünki bilədsən, sən yalan danışmayacaqsan, deyəcəksən, hər kəs məndən xəbər alsa ki, bu böyük işi görübsən, bu pis işi görübsən, mən yalan danışa bilməyəcəyəm, pəs o günahı əməl etməyəcəksən. Pəs günahın biz burada, isən burasını yetirəm ki, günahın əgər bir kəs günah yalan danışmayan olsa, heç bədə günahında rəzən getməz. Çünki yalan danışmır ki, bu o böyük günahların bəslərini amad eləsin. Və yalan danışmayacaq ki, o günahı gizlətsin. Ona xatir hər kəs gəlib bundan soruşsa ki, bu xətanı əncam veribsən, bu xətanı iş görübsən, bu böyük cinayətə əl vuribsən, bu böyük günahı görübsən filan deməyəcək, görməmişəm. Düzün danışacaq, ona görə bu günaha əl vurmayacaq. Bu sözümün quvvatında sən bir dənə hədisə və bir dənə hekayətə irad edəm, toxanam. O da budur. Bir cavan gəldi Peyğəmbərimizin xidmətinə. Dedi, ya Rasulallah, səni mən bətər sevirəm. Bətər məhəbbətin düşüb ürəyimə. Ya Rasulallah, amma mənim bir dənə işqalım var. İşqalım da budur ki, ya Rasulallah, mən 4 dənə müşkülüm var, 4 dənə böyük cinayətə, 4 dənə böyük günaha mən adət eləmişəm. Amma ya Rasulallah, o 4 günahın birin sənə xatir, sənin məhəbbət və xatı qoyacaqım burağa. 4-ün yox, ya Rasulallah, birin qoyacaqım burağa. Dedi, ya Rasulallah, biri budur ki, mən çaxır içirəm, məşrub içirəm, şərab içirəm. İkimincisi budur ki, mən zina edirəm, adət eləmişəm. Üçümüncüsü budur ki, oğurluq edirəm,
Dördüncüsü budur ki, yalan danışıram. Ya Resulallah, bunların birini niyə etsən qoyam qurağa? Dördünü qoya bilmərəm. Hangisini deyirsən ya Resulallah? Peyğəmbərimiz buyurdu ki, əsabda vardır şayət. Hamı şahit etiraz edir, şahit peyğəmbər deyir ki, məsələn, zinanı qoy qurağa, məsələn, şərabı qoy qurağa, məsələn, oğruğu qoy qurağa. Peyğəmbərimiz buyurdu ki, get yalan danışma, yalanı qoy qurağa. O da çox şanqıl, çox sevindi, heç peyğəmbər məndən çətinlik istəmədi. Mənə dedi ki, yalanı qoy qurağa. Gəldi yalanı dedi, ya Rasulallah, səndən əhd-i peyman bağlıram, yalanı qoyam qurağa. Yalanı vaqən də mərd-i mərdana kişilər kimin vədə verdi, yalanı qoydu qurağa. Gəldi istədi şərab içsin. Saxır aldı şüşəsinin əlinə, Allah görsətməsin, istədi içsin. Dedim mən bunu içəndən sonra geçsən Peyğəmbərin yanına, Peyğəmbər mənə desə şərab içibsən, mən necə deyim, içməmişəm, axı demişəm, yalan danışmayacağım. Şərabı qoydu yeri. Getdi zina eləsin. Zina eləyəndə dedi, axı mən gedəcəyəm Peyğəmbərin yanına, Peyğəmbər mənə desə zina eləyibsən, ya eləməyibsən, mən nə cür deyim, eləməmişəm, axı Peyğəmbərə söz vermişəm, deyim, yalan danışmayacağım. Get doğruluq eləsin. Gəldi, dedi, Peyğəmbərin yanına geçsən, Peyğəmbər mənə desə, niyə filan yerdən oğurluq eləyibsən, mən nə cür deyim, ya Rasulallah, oğurluq eləməmişəm və halancı oğurluq eləmişəm, mən Peyğəmbərə söz vermişəm, yalan danışmayam. Qaça-qaça gəldi Peyğəmbər məhsərinə, düşdü Peyğəmbərin qədəmlərinə, dedi, ya Rasulallah, ya Həbiballah, ağacan, mənə bütün şərrlərin qapısını bağladı. Mən büyünlərmə başa düşdüm ki, yalan danışmasaydım əgər heç şərab da içməzdim. Yalan danışmasaydım əgər zinad eləməzdim. Yalan danışmasaydım əgər özgənin duvarından daşmazdım, özgənin həqqinə də toxanmazdım. Pəs Peyğəmbərimiz buyurdu ki, mən Peyğəmbərəm, hikmətlə danışıram. Sənə ki, yalan danışmağın qapısını bağladım, yəni bütün şərrlərin qapısını bağladım. Əgər yalan danışsın, bütün şərrlərin, xəbasətlərin qapısını açsan öz üzvə və dünyada və ahirətdə öz üzvü yalan danışmaqla həlaş eləyəcəksən. Çox maraqlı həqiqətən bir hekayət idi, yəni həqiqət olmuş bir hadisə idi. Həqiqətən siz demişsən, ümumi olaraq insan əgər yalandan uzaq qalsa, həqiqətdə digər günahlar da gəlməyəcək. Bəli. O dediyiniz həmən o haçara bənziyir. İcazənizi də qısa bir fasiyyə çıxmalıyıq ustad, ondan sonra verilişimiz davam edəcək inşallah. Bəli, əziz tamaşaçılar, bizi izləməyə davam edin. Verilişimiz qısa bir fasiyyədən sonra davam edəcək. Allahümme salli ala Muhammedin ve ali Muhammed ve accil feraca ali Muhammed. Allahümme salli ala Muhammedin ve ali Muhammed ve accil feraca ali Muhammed. Allahümme salli ala Bəli, əziz tamaşaçılar, verilişimiz qısa bir fasilədən sonra davam edir. Sözü veririk dəyərli ustada. Buyurun, ustada. Bəli, sözümüz bu lira yetirdi davamında ki, əhadisdə, Əhl-i Beytin hədislərində yalan danışmaq barəsində danışırıq. İkinci sözümüz budur ki, və Quranda da ayatı ilahiyə biz istinad elədik ki, yalan danışanın imanı yoxdur. Bəli. Yalan danışanın imanı yoxdur, nə ki, mütləq şəkildə imanı yoxdur. Bu sözün mənisi budur ki, yalan danışan insan Allahın tohid-i əfalisinə inanmayıb. Biz bunu tozuyub edik keçən ki, verilişimizə. Bəli, bu cədəsə də bir... Qısa bir fasilə bəli. Deyin, qısa bir izah. Bəli, bu verilişimizə də mən istəyəm bunu bir izah verəm. Hədisin oxuyan bəd. Ondan sonra. Buyurun. Su ilə Rasulullah yakunul müminu cəbanən. Bir fərdi gəldi Peyğəmbərimizin xidmətinə. Yaxdı bu suallar xəbər aldı Peyğəmbərimizdən. Çünki o şəxs o qədər eşitmişdi ki, mümin bu cür olar və mümin bu cürə olmaz. Gəldi Peyğəmbərimizin xidmətinə. Dedi, ya Rasulallah, mən sizdən bir kəlamlar, bir hədislər eşitmişəm ki, mümin belə olar, mümin belə olmaz və mən qorxuram müminlərin cizgisində, bayrağının altında olmayam. İman bayrağının altından çıxam. Bundan qorxuram, ya Rasulallah, mən nə edəmirəm? Peyğəmbərimizin gəldi sual soruşu. Peyğəmbərimizə ərz elədi ki, ya Rasulallah, yakunul müminu cəbanən, ağa ehtimalı var ki, mümin qorxaq olsun. Axı, şücaət özü bir fəzilətdir. Qotmamaqlıq özü bir nemət ilahidir.
qotmayan insanları Allah tərifləyir. Qotmayanlar bəli. Qotmayanlar için, qotmayanlarda da biz ikaş fürsət ola bərnaməmiz bizim davamında sözü yetirək bir yerə şu cəhətdə danışaq qotmayan maxlıq yanına. Qotmama. Mənim sözüm budur. Qotmayan adam mühriban olar. Qorxmayan, bəli. Qorxmayan adam mühriban olar. Qorxaq adamın əxlağı tünd olar. Rəvanşinası bu bəhsidir bu ki, qotmayan adam nə cür yumuşaq olar, məhəbbətli olar, mühriban olar, atıf olar. Qorxaq adam əxlağı tünd olar, acı bir əxlaq olar. Məsələn, gələr ki, məsələn, çünki başqalarından qorxur, başqalarından hesab aparır, heç kəs bundan hesab aparmır, haqqını ala bilmir, hamımın haqqına girir, bu uğdaya bir insan olub. Görəsən, gəlib ailənin cəmində gəlib, övdə məsələn, haqqı salır, tündülük salır, acılıq yaradır. Amma Əmir əleyhissalam o şücaətin qülləsini fəth eləyib, heç kəs şücaətdə əhl-i beytə çata bilməz, Əmir əleyhissalama çata bilməz. Görürsən ki, imam-ı məsum o qədər şücaəti var. Amma şücaətin yanında mühribancılığı da var. Gəlir yetimin başına əlin çəkir. Gəlir yetimin əllərini qoyur əlin üstünə. Qoca arvad Mədinədə yol yeriyir. Qoca arvadın yapışır məsələn buxcasından aparır mənzilinə yetirir. Kufədə də bu hekayət nəql olunub. Ərzim budur ki, şücaət o kəslərindir ki, imanın vicəcilərindən nişanələnə bilir şuca olmaqdır. Amma peyğəmbərimizə də ya Rasulullah indi bir kəs şuca olmadı. Aya bu mömindir. Peyğəmbərimiz buyurur, bəli. Nəəm. Ehtimalı var bir nəfər mömin olsun, amma qorxaq da olsun. Düzdür bir fəzilət əldən verib. Düzdür. Amma bu qorxan insan dəlil bədər imandan çıxdı eşiyə. Bu bir. İkinci sözü soruşur. Deyir ya Rasulullah, yakunul möminu bəxilən. Aha İmkanı vardır ki, mümin ola şəxs, amma qıtmır ola, əli bağlı ola. Biz kirnis də deyirik, yəni. Bəli, kirnis deyirik. Ərzim budur ki, yəni bu bəxil, bu paxıl adam, qıtmır adam o kəsdir ki, yəni varı var, dövləti var, sirvəti var, amma xəşləmir, xəşləyə bilmir. Peyğəmbərimizdən soruşur, ya Rasulullah, imkanı var şəxs, bir şəxs mümin ola, paxıl ola. Peyğəmbərimiz buyurur, imkanı var. Düzü bir böyük nimətdən və böyük fəzilətdən qalır. Nə qədər insan edə bilər pul xəşləməklə, halal yollarda, bir müminin ürəyinə ələ gətirməkdə, ziyarət yollarında, bir kəsin müşkülü var, bir kəsin problemi var, o problemin həll eləməkdə pulundan nə qədər edə bilər cənnətdə gözəl məqamlar özünə alsın. Və burası da mühümdir ki, bunu da dırnaqara sərz eləyim. Hər kəs bu dünyada çox xəşləsə, çox xəşləsə, israf eləsə yox ha, çox xəşləsə dininə, çox xəşləsə müminə, çox xəşləsə ehtiyac olan yerlərə, Allah-u Teala o qədər ona çox bərəkət verər. Allah görsə xəşləmsən, verməz. Bu çox mühümdir. Peyğəmbərimiz dedi, bəli, imkanı var. Bir kəs mümin olsun, amma bəxil də olsun, əli bağlı da olsun, imkanı var. Üçüncüsünə bax, sözüm buradadır. Dedi, yakunu kəzzabən. Ağa, imkanı var, bir nəfər mömində olsun, yalan danışan da olsun, yalancı olsun. Peyğəmbərimiz dedi, yox, imkanı yoxdur. Mömin deyə bilməzsən, mən möminəm, amma yalancıyam. Əlbəttə, burada kəzzab siğəsindən istifadə edib. Kəzzab ismi təfsildir. Yanı yalancı, nə yalan danışan? Yalancı ilə yalan danışan fərqi. Yalan danışan budur ki, məsələn, bir çırıxıb, səhv eləyib, yalanı danışıb. Məsələn, bir neçə gündən bir çırıxı, bir dənə yavaşcana, xırdaca bir yalan danışır. Sən istəmir, abru geçsin, bir dənə... Bir dənə bir söz deyil. Biz abrıda danışacaq. Əlbəttə, o yalan deyir. Ona şəriət icazə verib. Harada biz yalan danışa bilirik? İstirarda biz bunu bəhs eləyəcəyik. Aha, inşallah. Bəli. Biz bəhsimiz yalan danışmaqdadır. Bəli, məsələn, bir nəfər səhv edir, çox az yalan danışır. Adəti yalan danışmaq deyir, yalan danışmır. Hədisi ki, burada kəzzabən gətirib, yəni bu yalancıdır, işi yalan danışmaqdır. Yaxşı, Peyğəmbərimiz buyurur ki, hər kəsin işi yalan danışmaqdır, yalancıdır, bu imkanı yoxdur mömin olsun. Möminlərin bayrağının altında dəyir. İstəyirəm, mən bunu tozuq verəm. Necə Həzrət buyurur ki, möminlə, yəni imandan yalan danışmaq tutmur. Biz bunu keçənki verişlərimizə toxandıq, şəhəb bilik dəzilərimiz bu proqramımızda, bərnaməmizə bizi müşahidə edirlər və keçənki cələsəmizə baxmayıblar. Əzizləri, sən vəxt iki bir yalanı danışırsan, Ya istəyirsən bir mənfəətə çatasan, yalan danışsan da, ya istəyirsən bir zərəldən amanda qalasan, yalanı danışsan. İki haldan xarış deyir. Ya bir yerə çatasan, ya bir yerdə sən bərən ki, məsələn, nəcat tapasan, orada yalan danışsan. Amma sözüm buradadır. Sən burada Allahı inkar eləsən. Çün aləmdə bu sözü bilmirsən. Tohid əfalının mənisi budur ki, bu aləmdə heç səbəb istiqlalı yoxdur mütləq şəkildə. Hər səbəbi ki, bu aləmdə səbəbiyyəti var. Yəni, səbəb əsər qoyur,
Bu səbəbə əsər verən Allahu Teala-dır. Sən burada Allahu Teala-nın səbəbliyinə, Allahu Teala-nın istiqlalına, Allahu Teala təvhid əfalisinə, bu ki Allahdan başqası bu aləmdə bir karə deyir, bu sözü inanmayıbsan. Əgər sən Allahu Teala-nın təvhid əfalisinə inanırsan ki, bu aləmdə Allahdan başqa bir kəs bir karə deyir. Aləm yığışa səni sındıra bilməz, məcəb ki, Allahdan icazəsi ola. Aləm yığışa səni dikəldə bilməz, məcəb ki, Allahdan icazəsi ola. Sən əgər bu sözə inansın, aləm Allahın əlindədir. Heç səbəb eləyə bilməz. Allahsız səbəbiyyət imanləsin. Hətta həzərat-ı məsumin, hətta əhməmiz də biz əhməyə istiqlal qayıl edərik. Biz əhməyə bir unvanı vəcihətən indallah qapısına getmişik. Onlar da bir vasitə. Onlar da bir vasitədirlər. Sözüm budur ki, burada ki yalan tərəf danışır, fikir yalan danışmaqdan o mənfəətə çatacaq. Amma bundan qafildir ki, Allahın iradəsi ona təalluq tapmayıb. Allah istəmir. Çünki bu Allahın iradəsini görmür, ona xatir Həzrət buyurur ki, bu Allahın təvhid-i əfalisinə iman gətirməyib, qudrətinə iman gətirməyib, başqalarına iman gətirib, fikir eləyirəm mən sənin yanında Xuday nəçərdə yalan danışsam, əziz olsam, sən mənə bətər hürmət eləyədirsən, mənə bətər imkanat yaradadırsan və halan ki, bundan qafiləm ki, bu aləmdə fəqət bir kəs yalnız aləm Allahın əlindədir və ayrı səbəblərində əgər səbəbiyyəti olsa, təsiri olsa bu aləmdə, o təsiri də Allahu Teala-na verib. Vəssalam vələ qeyr. Sözümüzü biz bura getirdik ki, imanı olan insanın hətmən yalanı danışmaz və yalanı danışan adamın imanı yoxdur, təvhid-i əfalı da. Bu da bir bəhs. Amma biz ikinci unvan istəyirəm ərz eləyəm. Bu ikinci unvan da çox mühümdür. O da mühümdür. Bu da bəhsimiz ki, yalan danışan adam... Ağa Fuad, bir cümlə ərz eləyim. Bilməm nə qədər bərnaməmizə var. Vaxtımız da var. Var, bəli. Bir dənə mətləb ərz eləyim. Bəli. Hər zadın bu aləmdə bir dadı var. Şirinliyi var. Bəli. Bu aləmdə bütün şirinlikləri cəmləyəsən, yığasan bir tərəfə, tərəzinin bir kəffəsinə qoyasan. İman gətməyin, Allaha inanmağın da bir şirinliyi var. O şirinliyi də qoyasan, tərəzinin bir kəffəsinə. Cinə bu ağırlar, cinə ağırlar, cinə ağırlar. Heç, bəlkə, heç qiyas olunmaz. İmanın bir Allaha bir şirinliyi var. Mənəvi bir dadı var. Mənəvi bir dadı var. Bu dadı heç yanda yoxdur. Hədis varımızdır ki, hər kəs yalanı kənara qoysa, yalan danışmasa, eləyə bilər imanın dadın dadsın. Yalan danışan adam, hədis varımız Həzrət Əlidən, əleyhissalatü vəssalamdan, əmir əl-möminindən, atam anam əmir əl-möminə aya fəda olsun. Həzrət buyurur, La yəcidul əbdu tə'məl iman, hətta yətrukəl kizbə, həzləhu və ciddəhu. Ağa buyurur, imanın şirinliyinin dadın bilə bilməz bir insan. Məcər bu içi yalanı qoya qırağa. Yalanı qoysun qırağa zindəcində, ailündə, yaşayışında, bütün yaşayışın şunatında sən ləzzətlə yaşayacaqsan, şirinliklə yaşayacaqsan, şirinlik gələcəksin dəcəbə. Hətta zarafat belə deyil, olmaz hə? Zarafat, burada da zarafata da həzəb buyurur ki, zarafat da, zarafat yalanı da qoyacaqsan qırağa. Biz burada bəhs eləyəcəyik, aya zarafat yalan, fikhən, yəni hökmən nə haramdır, ya yoxdur, haramdır, haramdır, müşrilik var, ya yoxdur, biz bunu bəhs eləyəcəyik. Amma Əmir Əleyhisselam buyurur ki, istəyirsən imanın şirinliyinin dadını biləsən ki, bu çox üstün bir məqamdır, ha? Bəzən bəzi əməllərə deyilər ki, bu haramdır. Yəni, bunu əməl etməsən, sənə savabı yoxdur. Bəli. Əzab olunmayacaqsan, yaxcı? Bir də əməllərə deyirlər ki, bunun savabı var. Bu ikinci mərhələdir. Savabı var. Yəni, bu əməli əncam versin, sən Allah-u Teala cənnətdə bu məqamı verəcək, yaxcı? Bir də əməllərimiz yox. Deyirlər, sən dadın bilədirsən. Yəni, o dadın bilədirsən, sən cəhənnəmdən əmanda qalacaqsan, bir. Bəli. Savabı olacaq iki. Ondan da başqa sən bu ibadətin, bu əməlin dadın da biləcəksən, zindəcanlığında, dünya yaşayışında da şirinliklə yaşayacaqsan. Onlardan biri bu əməldir ki, sən yalanı şuxluqla, çe ciddi, çe şuxluq qatlayıb qoyacaqsan qırağa, deyəcəksən Allah sənlə əhd-i peyman bağlayıram. Yaşayışımda sənin məhzəründəki aləm sənin məhzəründür. Sənin ihatəyi ilmindən heç kəs əmanda deyir, hamının halına sənin ilmin şamildir. Yaxcı, Allah sənlə əhd-i peyman bağlıram, yalan da məndən heç kəs görə bilməz. Yalanı tərk elə, yalanı qoy qırağa,
gör zindəcüyə nə dadduz gəlir. Yalan danışmayan adamın dadduzular zindəcisində bir, aramlı olar iki, bunların da kənarində yalan danışmayan adamın izzət olar. Bərəkətdə həyat yaşayar. Bərəkətdənər. Allah bollu-bollu mənəvi, ilmi, maddi bərəkətin bu insanın zindəcisində nazil elər. Çünki Allah şükür ki, bu insan yalan danışmamaqla hər ləhz Allahı başın üstündə görür. Allahı başın üstündə sən çək görəsən, çək görməyəsən, Allah başın üstündədir. Yaxşısa budur ki, bunu görəsən. Bir də insanlar Allahı başın üstündə görmürlər, fikr eləyirlər bu görməməkliyilə Allah dabların başın üstündə olmaz. Sən çək Allah başın üstündə görəsən, çək görməyəsən, Allah başın üstündədir. Sonra qəflət eləyirlər, ha? Qəflət insanın sorağına gəlir. Bu qəflət ki, insanın sorağına gəldi, ona xatir insan eləyə bilmir, Allahı başın üstündə görsün, çünki Allah bundan qafil olur, Allahı inkar elir əmələn, şayət əsəsi zihni, imani, bavər, inancı aləmində Allah inkar eləmir. Amma əməldəsən, görsədirsən, sən yalan danışsan, yəni əməldə Allah inkar eləyirsən, Allahın ki, ihatəsi var, Allahın ki, hər ləhzə ilmi sənə halı başı amildir, bunu inkar eləyirsən. İnkar eləməsən, yalan danışmazsan. Bir söz nə yaxşır? Bəzilər var, haçan ehtiyacı oldu, Allah yadına düşür, haçan ehtiyacı olmur. Quranda da ayəsi var, bəli. Allah-u Teala burada qəşəm. Görmüşəm, deyilə deyirəm. Allah-u Teala Quranda çox gözəl bir məsəl vurur, sözün quvatında vurur ki, bir nəfər minib dənizdə bir gəmiyə, bətar tufan düşüb. Az qalır bu gəmi qərq olsun, düşsün dəriyə. Bu gəmidə oturanlar hamısı səsləyir. Allah, Allah, Allah. Bilirlər də orada şəsblara köməklik eləməyəcək. Hətta heç şəsə orada fikir eləmir, nə mallana, nə övlətdana, nə savaddana, nə muqiyyə, heç dədə. Hamısı səsləyir, namaz qılan, namaz qılmayan, mümin, müsəlman, kafir, hamısı. Hamısı səsləyir, Allah, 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 Allah. O təlatımda, o tufanda. Allahım ta Quranda buyur, elə ki, bunlar gəlirlər, yetkilə, sahilə, dincəlmək gəlir, aramlıq gəlir, məni yaddan çıxardırlar. Amma təəssüflər olsun, biz hər halımızda, şirinliyimizdə, azlığımızda, istirarımızda, adlı halımızı Allaha yaddan çıxatmayaq, Allaha başımızın üstündə görək, ta Allah-u Teala bollu-bollu bərəkətin və o imanının, dadının, duzunun ləzzətin bizə inayət eləsin, inşallah. Çox sağ olun, ustad. Allah sizdən razı olsun. Allahümə salli ala Muhammed və Muhammed. Bəli, əziz tamaşaçılar, çox maraqlı bir verilişimizdə sona yetdi. İnşallah gələn verilişdə görüşmək ümidi ilə. Sağ olun.